apardım evə, boynuna zincir taxdım. Mən ona zəng vurdum ki, bəs axtarıram. O səbəbdən zəncirə taxmışam. Şəklini çəkmişəm. Abşeron rayonu Qobu qəsəbə sakini olan bir nəfər polisə müraciət edərək borclu olduğu, əvvəldən tanıdığı şəxslərin ona hücum etdiyini, daha sonra isə naməlum ünvana apararaq qanunsuz olaraq orada saxlandıqdan sonra mobil telefon və pulunun həmin şəxslər tərəfindən əlindən alındığını bildirib. Həmin şəxslər daha sonra zərər çəkənin fotolarını çəkərək onun yaxınlarına göndəriblər. Hadisə ilə bağlı dərhal Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşları tərəfindən araşdırmalara və zəruri əməliyyat tədbirlərinə başlanılıb. Tədbirlər nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən Qobu qəsəbə sakini Zaur Əliyev, Ceyhun Səmədzadə və qardaşı Rafiq Səmədov tutulub. Saxlanılan zaman Ceyhun Səmədzadə ilə qardaşının üzərindən külli miqdarda narkotik vasitə olan heroin də aşkar edilib. Araşdırmalarla bu şəxslərin Qobu və ətraf qəsəbələrdə narkotik vasitələrin satışı ilə məşğul olduqları da ortaya çıxıb. Qeyd olunan faktla bağlı Qobu polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxslərin ətraflarında əməliyyat istintaq tədbirləri davam etdirilir. Adillə söhbət olundu, yumruq, təpik, şillə başa salınırdı, həm də ki, pulu istəyirdik ki, pulu vericinə də. Zahar götürdü, elə bir zənciri bağladı boynuna, zahar da başladı çəkməyə, pulu gətirib verməsin, bu çəkilişindən səhə kəndin içində bir abir eləyəcək. Bir-iki sillə vurdu zahar ona, telefonunu aldı, verdi qardaşım Səmədov Rafiqə. O da söhüş-söhüm, bir yumruq vurdu gözümün altından. Qobu polis bölməsində üzərimizdə olan narkotik təqdim eləmişik. Narkotiki İran vətəndaşı Sadiq adlı şəxsdən alıram. Qobu bölməsinə gətirdilər. Üstümüzdə olan narkotik vasitələri təqdim etdik.